ACCA bildiyimiz kimi qlobal bir assosiasiyadır, hansı ki özündə peşəkar mühasibləri birləşdirir. Yəni biz tarixə baxsaq 1904-cü ildən əsası qoyulmuş kiçik bir assosiasiya şəklində əsası qoyulmuş ACCA bu gün dünyanın ən böyük peşəkar mühasiblər assosiasiyasına çevrilmişdir keçən illər ərzində. Ona görə də bu assosiasiya mənim üçün beynəlxalq səviyyəli və peşəkarları birləşdirən bir assosiasiya sayılır. Biz öz işçilərimizi və əməkdaşlarımızla peşəkar təlimlərlə və peşəkar qualifikasiyalarla təmin etmək üçün dünyanın aparıcı təşkilatı olan ACCA ilə partnerluq etməyi, əməkdaşlıq etməyi özümüzə prioritet seçirik. 2007-ci ildə ACCA qualifikasiyasını, yəni imtihanları bitirərək assosiasiyanın üzvü olmuşam və məhz oradakı teoretik biliklərin kompleks layihələrə tətbiqi nəticəsində mən uğurlar əldə eləmişəm və bu uğurlar da kariyeramın bu şəkildə inkişaf edənməsinə səbəb olmuşdur. ACCA üzvü olmaq eyni cür fikirləşən, eyni sahənin peşəkarları olan insanları bir yerə gətirir. Hətta mənim yadımdadır, mən ACCA olan illərdə Azərbaycan üzrə, yəni ACCA-lərin sayı çox deyildi, yəni sayı 15-20 ətrafında olurdu bu 2007-ci ildə və bugün mən eşidəndə ki, assosiasiyanın artıq Azərbaycandan olan 130 üzvü var. Bu məni fərəhləndirir, bu məni qürurlandırır. Assosiasiya populyardır bizim ölkədə və insanlar getdikcə bu imtahanları verərək, yəni bu assosiasiyanın üzvü olmaq istəyirlər və bu çox yaxşı bir haldır düşünürəm.